digər vəkillər olaraq bizə etiraz edirik. Yəni bu o deməkdir ki, istənilən hakim bizim mübahisələrimiz olur. Mən məsəl üçün hakimlərdən çoxlu şikayətlərim olur. Qanunsuz qərar çıxardır, əsassız uzadır. Açıq-aşkar, yəni qərarı məsəl apellyasiya ali məhkəməyə göndərməlidir, göndərmişdi apellyasiya məhkəmə. Mən də götürdüm ki, ya bu hakimin yəni qanundan xəbəri yoxdur, ya da bunu qəsdən göndərib ki, iş uzansın. Şikayətlərim eləmişəm şikayətlər dəfələrlə. Bu onlara imkan verəcək ki, bizi əsas olasın, cərmələsin. Cərmələsinlər, bu da bizim fəaliyyətimizə bir mənalı olaraq mənfi təsir eləyəcək. Bir çox vəkillər çəkinəcək. Çünki elə ayda bir 3 dənə, 2 dənə işdə cərmə olsam, bu ilə küllü miqdarda pul deməkdir. Yəni, çox mənfi qiymətləndirirəm. Bunun da nəticəsi bizim fəaliyyətimizə çox ciddi təsir göstərəcək. Və ona görə də işlərin obyektiv, hər tərəfli, qanuna uyğun araşdırmasına mani olacaq. Hakimlərin bizim üzərimizdə bir növ hökmranlığını təmin edəcək. Yəni, bu yol verilməzdir. Çünki əgər əsassız verildiyi vəsadətə görə, qanunvericilikdə var da mülki proses, cərmənin tərəfsiz cərmələyərsə. Həm də mən nümayəndəsi olan, onun mənafiyindən çıxış elədiyim şəxsin vəziyyətini ağırlaşdıracaq. Şəxsin, bu çox pis təsir eləyəcək. Yəni, bizim ona görə də bütün vəkillərimiz yəni, buna etiraz eləməlidirlər. Mən artıq görürəm ki, etirazlar da var, olmalıdır.